Cənubdan da mina təhlükəsizliyinə dair maarifləndirmə təlimlərinə başlanılıb. Uşaqların beynəlxalq müdafiəsi günündə keçirilən təlimlərə ilk növbədə məcburi köçkün uşaqları cəlb edilib. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi və Beynəlxalq Qızıl Xaç Komitəsinin yüksək ixtisaslı təlimçiləri uşaqların mina təhlükəsindən qorunmağı, risklərdən uzaq olmağın vacibliyini simulyativ oyunlarla izah etdilər. İştirakçılara konkret situasiyalarda təhlükəsiz davranmağın üsul və qaydaları öyrədildi. Mina təhlükəsinə dair təlimlərin keçirilməsinin əsas məqsədi ondan ibarətdir ki, həm istər gənc, istər yaşlı bizim azad olmuş ərazilərə geri qayıdacaq insanlarımızın maksimum dərəcədə maarifləndirilməsidir ki, əgər gələcəkdə belə bir hallarla qarşılaşacaq olarlarsa, necə davranış qaydalarını və necə davranmalı olduqlarını bilsinlər. Mina növləri haqqında heç bir məlumatım yox idi. Piyada minası falan. Bunlar haqqında məlumatım yox idi. Mina qorunması haqqında çox məlumatım yox idi. Yəni, mina görsəm, nəyəcəyimi bilmirdim əsasən. Və burada o nəticədə yəni, mən anladım ki, artıq kimə zəng eləməliyəm əsasən, hansı qurumlara müraciət eləməliyəm. Təlimlərə məktəblilərlə yanaşı, həm də müəllimlər və icra nümayəndəliklərinin əməkdaşları da cəlb edildi. Bilinməlidir uşaqdan böyüyə kimi, bilənlər də bilməyənləri öyrətməlidir. Belə tədbirlərin keçirilməsi hər zaman, hər an bu təhlükədən qutarana qədər davam etməlidir. Bu insan həyatını qutarması, insan həyatını təhlükələrdən qutarması üçün böyük tədbirlər, belə tədbirlər çox ehtiyaclıdır. Təlimləri uğurla başa çatdıran məktəblilərə sonda Ağdam sözü olan yaxalıq hədiyə verildi. Mina təhlükəsinə qarşı müdafiə təlimləri Ağdamla yanaşı, Tərtər və Füzuli rayonlarında da keçiriləcək. Aytan Nuriyeva, Daşqan Abdullayev, Erşən Əhmədov, Ağdam, Quzanlı.